Salam, hər vaxtınız xeyir. Bugün fevral ayının 18-ci səhər saatlarında Sədərək Ticarət Mərkəzində çox güclü bir yanğın baş vermişdir. Yanğın nəticəsində 900 min kvadrat metr ərazidən çox ərazi yanmışdır. Orada olan küllü miqdarda mal, belə deyək, külə çevrilmişdir. Satıcıların sözlərinə görə, hər mağaza sahibinə təqribən 250-300 min manat dəyərində ziyan dəymişdir. Bəzi satıcıların kassaları və içərisində olan pul əskinasları tamamilə yanaraq yararsız hala düşmüşdür. Hal-hazırda yanğının hansı səbəbdən baş verdiyi və kimlər tərəfindən törədildiyi araşdırılır. Yanğın hətta o qədər güclü olmuşdur ki, şəhərin müəyyən ərazilərindən tüstüsü və külü səmaya yayılmışdır.